Hanımlar ve cenablar, verilişin aparıcısı İbrahim Azeri. Hə, yaz gəlişi ilə də havada da bəzi dəyişikliklər baş verir. Gah isti olur, gah soyuq olur. Odur ki, yaxşı deyiblər. Mart çıxsaydı dərs çıxardı. Həqiqətən o bilmək olmur bu gün hava necə olacaq. Yenə deyirlər həftənin cümə günü yenə hava soyuyacaq, qar yağacaq, yollar buzlayacaq. Bizim evə günümüzə düşmür. Yadımızdadır da, yəni necə getdiyi evə çıxdıq. Axşamınız xeyir olsun. Nəğməli dünyada xoş gördük sizi. Mən İbrahim Azəri gəldim bu gün də sizinlə görüşə. Həftənin ikinci günü. Saatlarımız 22:00 və Nəğməli Dünya Dünya Televiziyasında efirdədir. Xoş gördük hər birinizi. Yel çərşənbəniz mübarək olsun, əziz bizə baxan dəyərli televiziya tamaşaçıları. Kimi ailəsi ilə oturub süfrə başında bizə baxır, kimsi də ki, bu bayramda da odun qalayıb, ağırlığım, uğurluğum elə deyir, o odun üstündə geçsin. Atlanırlar o tərəfə, bu tərəfə. Amma hələ ki, qismət olmayıb bu ilk çərşənbədən indiyənə kimi mən od üstündən tullanıb bir o uşaqlığımı yada salıb, inşallah sonuncu çərşənbədə, bayram günündə o da qismətimiz olar. Bugün isə qismətimizə düşən bizimlə bərabər olan ulduzlardır. Ulduzlar görək bugün nələr danışacaqlar, kimlər haqqında danışacaqlar və bizim rubrikalarımızda necə iştirak edəcəklər. Xarı Bülbül ansamblı, xoş gördük hər birinizi. Sizinlə bayramınızı təbrik edirəm. Hər biriniz xoş gəlmişsiniz. Yenə dəyişiklik var. Ansamblı nə olur, bir nəfər oturmur burada, dəyişilir, gedir, gəlir, gedir, gəlir, nə baş verir? Hə? Firdovsu müəllim, Xarı Bülbül ansamblının bədii rəhbəri. Bayramınız mübarək olsun, çərşənbəniz mübarək. Çərşənbə münasibəti ilə inşallah bayramımız düşərli olar, yeni ilimiz demək olar ki buna, düşərli olar xalqımız üçün. Dəyişiklikdə məqsəd odur ki, tarix dəyişibdir, bizdə Sincan Salan adı tarixdir, qardaşımızdır. Bizdə çox adam istəyir, daha doğrusu bu verilişdə ifa elə. Hə, mən də heç birinin xətrinə dəymirəm, sağ olsun. Bugün də tarix qardaşım özü dedi. Adı nədir, tarix? Hə, adı tarixdir, gözəl də ifası var. Tarix yazarsan bugün verilişdə inşallah. İnşallah. Və dostlarımızı bir daha hamısını təqdim edir. Dostlarımız, qarımız yenə, bizim qəhrəmanımız Azay qardaşın, Tarda Fəxri Alışov, elektro udardikdə zərb alətlərində Azər qardaşın, Nağarada Elmixan. Sincatrda, yəni dediyim kimi tarix və fürsətdən istifadə edin, xalqımızdan bayram təbrik edin və bir də dünən 8, sırağa gün 8 mart oldu. Dünən idi, hə. Xanımları, bütün qadınları təbrik edin. Bir gün əvvəl təbrik edəmiş. Hamısını təbrik edirəm. Biz də təbrik edirik, əziz bizə baxanlar, xanımlar, analar, bacılar. Dünən 8 mart idi, hərə bir yolla təbriklərini çatdırdı. İnşallah ki, hər zaman o təbrik elədiyiniz xanımlar, analar, bacılar sizin üçün sağlam həyat tərzi sürərək bir yerdə olasınız. Tarix necəsən? Xoş gəlmişsən. Hə, keçən həftə kim idi? Hikmət. Hikmət kimi yəqin bugün tarix yaza biləcək. Mənim dostum Elmixandan Azaydı. Elmixan bugün gülür. Çox şükür. Hə, başlayaq sizlə. Bugün elə bir qonaqlardır ki, onlar canlı ifalarını sizin üçün və tamaşaçılar üçün səsləndirəcəklər. İlk olaraq dəvət eləyəcəm bugün bizim Yel Çərşənbəmizi, sizin Yel Çərşənbənizi təbrikə gəlmiş xalq və bəstəkar mahnılarını, gözəl muğamlarımızın mahir ifaçısı, Azərbaycan musiqisinə, Azərbaycan muğamına neçə illərdir düzgün xidmət göstərən Respublikanın əməkdar artisti İlkin Əhmədov gəlir. İlkin, axşamın xeyir, bayramı var. Təşəkkür edirəm, axşamınız xeyir olsun. İbrahim bəy, uğurlu olsun. Bir cəfədə gəlirəm. Bəli. Belə ilk öncə belə bir xeyir dua ilə başlayaq. Uğurlu olsun verişiniz. Yəni sizin hara getsəz onsuz da verilişiniz, layihəniz, siz simasız da maşallah. Həmişə uğurlu olur. İnşallah bu da uğurlu olacaq, davamlı olacaq. Bütün bu sizin dəyərli verilişinizi gözləyən, izləyən tamaşaçıları ürəkdən salamlayıram. Həm dünənki bayramımız, beynəlxalq qadınlar günü münasibəti ilə bütün xanımlarımızı təbrik edirəm bir daha. Hə,
Həm bugün yel çərşənbəmizdir. Bəli. Bu belə deyək də bizim ənənəvi və illərlə bizdə artıq hopmuş qanımıza hopmuş bayramlardır ki, həm çərşənbələr, həm Novruz bayramı. Biz bunu təntənə ilə, ürək ilə gözləyirik. Ən əlaxsus bizim uşaqlığımızın bayramıdır bu. Və bayramlarımız mübarək olsun. Novruzumuz xeyirli gəlsin. Düşərli. Ürəyimdə o qədər arzular var ki, hamısını saysam bəlkə İnşallah arzularınız var. Qonaqlarımız var, sırada gözləyirlər. Dəvət edib bu gün danışacağıq. Uşaqlıq arzularınız, uşaqlıqda ürəyin harda istəyir əyləşir. Elə bura mənim gözümü tutub, burada əyləşim. Hə, növbəti qonağımızı dəvət edəcəm. Növbəti qonağımız da Azərbaycan musiqisinə, Azərbaycan incə sənətinə, mədəniyyətinə neçə illərdir düzgün xidmət göstərən insandır. Dəyərli ifaçımız, dəyərli sənətkar və hər kəsin əmi deyərək çağırdığı Elşad Qarayev gəlir. Xoş gəldiniz, bayramınız mübarək. Bayramınız mübarək olsun. Çox sağ olun dəvətinizə görə. Mənim üçün doğmadır dünya televiziyası. Həmişə dəvətlərində belə gülə-gülə, canla başdan gəlmişəm. Doğrudan da bütün rəhbərliyə, bütün bizim gözəl operatorlarımıza salam deyirəm buradan, deyirəm bayramınız mübarək olsun. Sonra davam elətdirərəm yenə. Yaxşı, əyləşin. Elşad Qarayev idi sizinlə salamlaşan və növbəti qonağımızı dəvət eləmək istəyirəm. Növbəti qonağımız da Azərbaycan, özü də bildirir ki, Azərbaycanda bir təkcə Zeynəb Xanlarovada ki, mənim yazdığım şeirlərə mahnı oxumasın. Bütün müğənnilər deyir oxuyub. Gəlsin görək o müğənnilər kimlərdir və Zeynəb xanım nəyə görə müraciət etməyib. Prezident təqəvvətçisi şair Şərafəddin İlkin gəlir. Gəldiniz. Xeyir olsun. İbrahim, dəyərli studiyada, dəyərli qonaqlarla bir gündə olmaq. Özü də hansı gündə? Çərşənbə axşamında. Bəli, yel çərşənbə. İlaxır çərşənbələrin dördü də bizim üçün müqəddəsdir. Mən bilsəydim, bir papaq götürüb birinci studiyaya bir papaq atardım, görədim. Papağa qoymağa da burada nələr? Eşq olsun, görürəm, elə onları gördüm meylimdən keçdi. Salamlayıram, bütün xalqımızı salamlayıram və hamının bayramını təbrik edirəm. Xoş gəldiniz sizlə. Bu gün sizdən gözəl şeylər işləyəcəyik. İnşallah, buyurun, inşallah. Növbəti qonağımızı dəvət eləyək. Növbəti qonağımız da, bilirsiniz, Azərbaycanda muğam müsabiqələri və muğam müsabiqələrindən tövhələr var ki, Azərbaycan sənətinə, Azərbaycan incə sənətinə. Onlar da öz yolunu düzgün tutub və o yolda da düzgün irəliləyirlər. Muğam müsabiqəsinin iştirakçılarından, laureatlarından olmuş Rəvanə Əmiraslanlı gəlir. Thank you.
Rəvanə, çox sağ ol Rəvanə xanım. Bir daha xoş gəldiniz, hər birini salamlayıram. Ha, Rəvanə necəsən? Salamlaşaq biz sən. Çox sağ olun, yaxşı olasınız. Axşamınız xeyirli uğurlu olsun. Dəyərli qonaqlarımızı, musiqiçilərimizi, sizləri və biz izləyən dəyərli televiziya tamaşaçılarını salamlayıram. Yel Çərşənbəsi münasibəti ilə bütün xalqımızı təbrik edirəm. Dünənki 8 Mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə bütün Azərbaycan xanımlarını, analarını, qızlarını təbrik edirəm. Xalqımıza can sağlığı arzu edirəm, bol ruzi bərəkət arzu edirəm. İnşallah xalqımızın, millətimizin ehtiyacı yalnız və yalnız gözəl musiqilər olsun inşallah. Amin inşallah. İnşallah. Tezliklə də ehtiyacınız olan toylar başlasın. Hə? Hə, İşət müəllim. Ehtiyac var, hə? Artıq nə vaxt nə hiss eləyəcəksiniz ki, toylara ehtiyac var? Haradasa elə dünəndən hiss eləmişəm. Artı toylara Rəvan, ehtiyac var. Rusiya üstündən sonra bildiniz ki, ehtiyac var imiş artıq, hə, toylara. Yox, o Rəvanın öz proqramıdır. Rəvanın da olsa mənə dəxli yoxdur ki. Onlar maması ilə ikisi bilir. Onların gəlirləri eynidir. Onlar hesablamanı özləri aparır. Mən... Axırıncı dəfə Rəvana nə vaxt pul vermişsiniz? 2 yaş olanda yoxsa 3 yaş olanda? Sualı düzgün qoyur. Axırıncı dəfə Rəvan sənə nə vaxt pul verir? Yox, Rəvan bilirəm ki, verməyib. Yox, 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 ola bilməyəm. Bəs siz nə vaxt vermişsiniz Rəvan axırıncı dəfə? İndi atanın balaya bir dəstək olaraq. Pıl vermək deyəndə bilirsən, Rəvan istəsən, mən ürəyimi də çıxardıb verərəm ona. Pıl nə olan şeydir ki? Mənim varım, dövlətim, malım hamısı Rəvanındır. O söz kim var ki? Hamısı balalarındır. Bizim bütün çalışmağımız, əlləşməyimiz, əziyyət çəkməyimiz kimlər üçündür? İlkin bəy. Övladlar üçün. Övladlarımız üçündür. Biz artıq... Mən sual verdim. Axırıncı dəfə nə vaxt pul vermişsiniz? Rəvana... O, yadıma düşmür. Uşaqlıqda onu çoxdan olub. Neçə ildir Rəvan sənətdədir? Onu da sənətdən qazanır. Rəvan deyəndə 90-cı ildən sənətdədir. Elə o vaxtdan qazanır. Bəli, o vaxtdan qazanır, sağ olsun. Sən məqsədin nədir bu soruşma? Yox, məqsədim odur ki, görəm, ümumiyyətlə Rəvanın köməyi... Mən də sənə sual verə bilərəm. Verişin axırında... Yox, axırında o xeyindir sual verə bilərəm. Ver, ver. Sonra özümə deyərəm. Verilişimizin sonunda Instagram səhifəmiz gedir tamaşa. İndiki sualları mən verəcəm, amma verilişin sonundakı sualları cavabdeyim mən deyiləm. Tamaşaçılar tərəfindən göndərilmiş hər birinizə suallar var. O suallara sizdən cavab istəyəcək. Verilişin yarım saat qutarmış, qalmış. Siz Instagram səhifəsinə göndərin. Mənim və verilişimizin Instagram səhifəsinə. Amma ünvanı unutma, kimə suallar verilir. O, hamısı yeri yazılır. Yeri dəhşiz alma. Hamısı ad-bad yazılacaq. Narahat olmayın. İlkin, heç qorxduğun başına gəlib bu son vaxtlarda. Qorxurdun ki, toylar nə vaxtsa dayanar, bir pulsuz qalaram. Heç nə vaxtsa fikirləşmişdir. Həqiqətən də elə yerdən sual verdin ki, əzizim, doğrudan da mən həmişə qorxmuşam. Hər zaman qorxmuşam. Yəni, bilirsiniz nədən... Başqa qazanç yeri yoxdur, ona görə. Yox, ona görə yox. Yəni, ona görə. Yəni, bu toylardan, məclislərdən, nə bilim, birdən o sel kimi gələn o, belə deyək də, vəsaitdən, mədaxildən, həmişə mən qorxmuşam. Həmişə mən ehtiyat eləmişəm ki, yəni bu gəlir də, bu indi elə bir faktdır ki, yəni bu dəqiqə gəlir və birdən gəlmədi nağarəcəyə. Bir yaxud da mən həmişə nəyi düşünmüşəm ki, Allah göstərməsin, deyir o deyir, ağlıma gəlməyən başıma gəlir də. Yıxıldım birdən, elə bir vəziyyətə qaldım ki, qolum sındı, qıçam qırıldı, elə bir vəziyyətə qaldım ki, 6 ay, 7 ay, 8 ay mən toya gedə bilmədim, nağarəcəm. Mən onu düşünürdüm hələ, mən hələ düşünmürdüm ki, bütün sənətçilər, bütün sənət dostlarım, bütün insanlar hamısı qalacaq, belə deyək, işsiz, güçsüz. Çarəni nədə tapdın bəs bu bir il ərzində? Çarəni, yəni, nə baxımından deyirsiniz? Yəni, bu qazanç baxımından. İlkin, Əhmədovun başqa bir yerdə biznesi yoxdur ki, deyək oradan. Bəlkə də var, biz bilmirik. Bilirsiniz nədə tapdım? İbrahim bəy, düz 2005-ci ildən mən profesional səhnədiyəm. Bəli. 2005-ci ildən, 2002-2003-cü ildən, yəni... Sənətə gəlmişəm, Azərbaycan Milli Konservatoriyasına daxil olmuşam. Sözüm onda deyil. Sözüm onda deyil. Sadəcə nəyi demək istəyirəm? Nəyi demək istəyirəm? Yəni, sualın nətər dedinsə, o məğzın... Qazanç nədir? Bir il ərzində qazancın hardandır? Mən, bax o 2005-ci ildən ki, profesional səhniyə gəldim, mən toya, məclisə o qədər bel bağlamadım. Mən sırf özümü yönəltdim dövlət... Belə deyək də, qulluğuna, dövlətə, xidmətə, opera və balet səhnəsinə, pedagoji fəaliyyətə, qastrol səfərlərə, dünyanın 36 ölkəsini gəzmişəm və müxtəlif ölkələr. Elə ölkə olub ki, bir ölkədə Fransa kimi, Almanya kimi, İsveçya kimi, Norveç kimi ölkələrdə bir ölkədə 8 dəfə olmuşam. Fransanın özündə 8, belə deyək də, şəhərlərində, füsunkar gözəlliyi olan şəhərlərində. Sözüm nəyə gəlir? Sözüm ona gəlir ki, mən maişə qani olan insanım. Bəli.
Vallahi sen tam səmimi deyirəm. Bir il ərzində maaşa qalmayacaq. Əvvəldən özünü öyrədib də. Buradan da açıqlayıram. Laf belə gizlətmədən tam səmimi deyirəm. Opera Balet Teatrında mən çox şükürlər olsun ki, artıq 2010-cu ildən bəri 11 il eləyir ki, mən orada bir dənə tədbirə etinasız yanaşmamışam. Və Opera və Balet Teatrından da mənim düz 700 manata yaxın maaşım var. Ay bay kartını. Bəli, mən o maaşımı tutmuşam gözümə, üzümə. Ay neçəsindən neçəsindədir maaşın? Maaşım elə ayın başlanğıcında gəlir, ayın daha doğrusu sonunda gəlir. Bir ayın 9-udur, maaşdan nə qədər maaş, qalır? Maaş indi Allah qoysa ayın axırına yaxın gələcək, mən də onu alıb. Yox, indi bu keçən ayın axırı gələn maaşdan nə qədər qalıb? 8 manat. Ha, keçən ayın nə xərç deyirik ki, hara xərç deyirik ki? 8 manat falan. 8 martda görə nə edirik ki, əvvəlki apava deyil, qadan alım səni. Yəni saxlamısan da, gələn ayə kimi. Əvvəlki hava deyil, də boşuna deyil. Başqa nə qaracaq ki? Şərafət müəllim, kimlər, dediniz bütün müğənnilər sizin şeirlərinizə, sizin yazdıqlarınıza mahnılar oxuyub. Bir Zeynəb Xanlarovadan başqa, hə? Zeynəb Xanlarovanın oxuması mənə nəsib olmayıb. Çünki Zeynəb Xanlarova artıq oxumayanda mən gəlmişəm. Amma bütün Azərbaycanda bütün populyar müğənnilər mənim mən YouTube-da Şərafəddin İlkin yazdım. Ən çox Baloğlan Şərafovun adı çıxdı. Baloğlan müəllim mənim həm müəllimim olub. Orta məktəbdə. Həm də ki çox yaxın olmuşuq. Yəni ona görə də ən çox oxuyan deyəsən Baloğlan müəllim olub. Baloğlan müəllim də oxuyub, Yaşad müəllim də oxuyub. Yaşad hansı mansıdır? Oxudu. İndi oxuyacam onu. Birazdan oxuyacaqsan. Bir yaxşı sual verdin İbrahim, üzr istəyirəm. Buyurun, buyurun. Sən söhbət eləyib də. Bayaq İlkin müəllim dedi ki, bəs yox, sən sual verdin ki, birdən ayağın sındı. Özün dedi ki, ayağım sındı. Özün dedin o. Özü fikirləşdi. Yani. Özüm həmişə onu fikirləşdi. Qardaş, oxuyanın bir dənə boynu sınmasın. Ayağı da sınsa, qol da sınsa keçib oxuyacaq. Oxuyan ayağı sınsa durmayanda onu beğənmirlər. Ayağı sınsa. Bir yerə əli dayaq elə oxudu. Onu istəmirlər, valla istəmirlər. Oxuyanı bilirsiniz necə istəyirlər. Bax, sənin kimi şux, yaraşıqlı, gözəl, səlgəli, pozitiv. Deyən, gülən, heç ayaq üstə bir yerdə dik dayanıb oxuyanı da beğənmirlər. Ay, başladı, məla dedin, yaxşıdır. Rəvanə, 8 martda hədiyə aldın yoxsa yox? Bəli, atam, qardaşım, sağ olsunlar. Nə hədiyəsidir? Bilmək olar? Gül və gül. Gül? Bəli. Ən sevdiyin yəqin güldü bütün xanımlar kimi. Bəli. Bəs, inşallah, nə vaxt qismət olar ki, həyat yoldaşı tərəfdən bir gül. Bir planda da yoxdur bir ailə həyatı qurmaq. Yoxsa pandemiyə görə eləsin. Gül sevmirəm sözün düzü, çünki gül alınır, solur gedir. Aha. Ona görə yerində qalsa gül məncə daha yaxşı olar. Və qalan inşallah qismət Allahdan nə vaxt. Qavanın nə yaşı var hələ, maşallah. Hələ gənc. Mikrofonu dəyişə, eşitmədim. Aha. Səhətdə də hələ maşallah. Çalışqandır. Aha. Əvvəldən danışım. Yəni, buyurun. Yəni, qismət Allahdan, mən hələ sənət və kariyeri haqqında düşünürəm. İnşallah ki, bu vəziyyət düzəlsin, xalqımızın, millətimizin və bütün dünyamızın üzərindən qara bulutlar çəkilsin. Normal həyatımıza qayıdaq, çünki həqiqətən də həm işimiz üçün, həm səhnə üçün, həm tamaşaçılar üçün çox darıxmışıq. İnşallah bu günlər keçsin, normal həyatımıza qayıdaq, hər şey axarı ilə gitsin. Siz nə qədər maaş alırsınız Opera və Balet Teatrına? Mənim əsas iş yerim ASTV-dir. ASTV Dövlət Televiziyası. Bəli, orada işləyirəm. Oradan bilirəm. Opera Baletdə amma sizi çalışırsınız. Yəni əsas iş yerim orada yox, çalışıram. Mən orada yəni müqavilə ilə. Əmək haqqı alırsan. Bəli. Yaxşıdır. Sponsorumuza dərin təşəkkürümüzü bildirəcəm. Sponsorumuz Bizim Ev Mebel Şəhəri. Başı Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticarət Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhərində 100-dən çox brend mağazanı özündə birləşdirən çeşid çoxluğuna görə bənzərsiz ticarət məkanı. Bizim mebel şəhərində yumşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun mebel dəstələrini bu məkanda əldə edə bilərsiniz. Bizim ev mebel şəhəri. Ulduz 51-15 əlaqə telefonudur. Bakı Sumqayıt şosesi 7-ci kilometr Riyad Ticarət Mərkəzi. LifeTech su filtrlərinə müraciət edə bilərsiniz. Sağlamlığınıza fikir verir. Sizə bir sudan da başlasanız daha yaxşı olar. Təmiz su içməyiniz lazımdır. Əgər evinizdə LifeTech su filtrlərinin filtri quraşdırılmayıbsa, elə bu andan etibarən zəng eləyin gördüyünüz nömrəyə, müraciət eləyin, çatdırılma, quraşdırılma şirkət tərəfindən əməkdaşları gətirib quraşdıracaqlar pulsuz olaraq. Nağd pula almaq imkanınız yoxdursa, buyurub elə kredit yolu ilə də 6-9-12 ay müddətinə bir kartla da əldə edə bilərsiniz. Zəmanət müddəti 3 ildir. Təşəkkürlər LifeTech-ə. Təşəkkürlər və Platin Studio Başı şəhərində yerləşir. Rəvanın da, mənim də bir çox ulduzların ustası Sulduz ustaya dərin təşəkkürümü bildirirəm. Eşət müəllim,
Siz də gedirsiniz de orası, Sıldızın yanına. Baş şəhərində tenis akademiyasının yaxınlığında yerləşir. Saç düzümünü, sakalınızda dəyişiklər etmək istəyirsinizsə, buyurub Sıldıza müraciət edə bilərsiniz. Hal-hazırda da bizə baxır, elə burada olan qonaqlarımız və öz adımdan da salamlarımı çatdırıram. Kəsiz alaq qısa araya, qısa aradan sonra qayıdırıq bura. Qafqazın ən böyük mebel şəhərciyi olan Bizim Ev Mebel Şəhəri sizin xidmətinizdədir. 70-dən çox dünya brendlərini bir arada Bizim Ev Mebel'də tapa bilərsiniz. Mətbəx, qonaq, yataq otağı, uşaq otağı, bir sözlə, evinizin bütün mebellərini bir məkanla Bizim Ev Mebel'dən əldə edin. Yerində kredit, şəhərlə müqayisədə ucuz, rahat avtodayanacaq, dünya mebelləri bir ünvanda. Bir məkanda, Xırdalanda, Riyadda. Telefon Ulduz 51-15.
Musiqi Ansamblı. Təşəkkürlər Firdevs müəllim, təşəkkürlər. Davam edirik biz. Hə. Hamıya sual verirsən. Buyurun. Sən nə hədiyyə aldın? Mən? Bəli. Gül demə, ha, gül demə. Yox, mən gül almamışam. Nə almışsan? Öz də bilir ki, mən gül almağı xoşlamam. Nə aldın, onu deyim, mən bilim de. Hamıya sual verirsən. O da sən mənim dostum, qardaşımsan, soruşuram. Verilişdən sonra deyərim. Almışam, mən hədiyəsiz qalmaram. Yəni, hədiyəsiz kişinin evi bıraxırlar heç. Bəs bizi nədər bıraxırlar? Siz yaşlanmışsınız da. Kim? İbrahim. Esat müəllim. Aycan. Hiç olub ki, cavan vaxtlarınızda hansısa səhv eləmişsiniz, o səhvləriniz sizin düzlərinizə aparıb. Sual başa düşməlim. Neçə səhv biz düzünüzü aparıb? Mən Tarık Nadir'in yarısına qədər oxumuşam. Tarık Nadir 4 səhvədən ibarət. 4-də öyle bir yarım səhvədir. Səhvləriniz olub ki, sizin düzlərinizə aparsın. Qardaş, səhvsiz insan yoxdur. Düzlərimi aparıb da, o düzlərimi aparıb. Yox, əksinə, səhvlərim mənim düzlərimi elə düzəldir ki. Düzəldir bəli. Düzlərimiz onda səhv olub. O səhv olmayıb. Heç deməklə, bu səhv deyir. O düzdən də düzdür. Bəs ilki səndə olub elə, səhvlərin sənin düzlərini aparıb. Neçə səhvin düzüb aparıb? Fikir verməmişəm heç, onun fərqinə varmamışam axı. Elə səhvim də olub, düzüm də olub, qarışıb hamısı bir-birinə gəlib. Amma çox şükür ki, salamatam. Yaxşıyam elə ki. Şərafəddin müəllim, təsəvvür eləyin də, indi o nağıllarda olur, deyilə göydən üç alma düşdü nağılın sonunda. Bu göydən üç alma düşsə, sizin mahnılarınızı ifa eləyən hansı müğənilərə o üç almanı verərsiniz? Üç almanı. Üçü düşəcək, yoxsa biri düşəcək? Üçü düşəcək, üç müğənini. Sizin mahnılarınızı deyirsiniz, çox müğənini oxuyub. Bəs o üçündən çoxdan üçü kim olar? İbrahim, mən sənin xətrini çox istəyirəm. Var ol, tam səmimi deyirəm. Yəni, bəyəndiyim aparıcılardan birisən. Amma belə provokasyonlu suallar verəndə nəsə. Bir siz mənim hamının xətrini çox istəyirəm. Burada ikisinin adını tutaram, birinin adını tutmaram, sonra gedib bunların xətrinə dəyəcək. Niyə xətrinə niyə dəyir ki? Mən yaxın verilişlərin birində... Mən əminəm. Mən buradan Balaoğlan müəllimi salamlayıram. Çünki bizim əzimizdir. Və bir şey, İbrahim bəy, qoy xüsusi qeyd edeyim, Balaoğlan müəllimin gözləri aydın olsun. Bəli. Niyə? Səbəb nədir? Çünki bizim bütün Azərbaycanımızın fəxri olan, doğrudan da fəxri oğlu olan, övladı olan Mübariz müəllimin çox gözəl bir, özəl bir günü oldu. Azadlığa çıxdı, qovuşdu azadlığa və yeganə sənətçi insandır Balaoğlan müəllim ki, Mübariz müəllim bir ilə yaxındı. Həbsdə yəni, oldu. Həbsdə idi. Və Balaoğlan müəllim efirlərə getmirdi, çıxmırdı. Bəli, efirlərə yox demişdi. Artıq, dünən yox, sıra gündən etibarən, o xəbəri işlərindən, səhərci gündən ilk dəfə olur qonşu kanallara. Dünən idi, deyəsən. Mən buradan Balaoğlan müəllimə həm salamlarımı göndərirəm, həm də deyirəm ki, Balaoğlan müəllim, bir tamaşaçı olaraq, bax sizi ansamblınızla, o zəngin repertuarınızla artıq efirlərdə gözləyirik, inşallah. Çıxın efirlərə. Hamı salamlayır. Balaoğlan bizim dostumuzu, qardaşımızı. Gözəl sənətçidir. Almanın biri Balaoğlan. Bilirsən. Şərafəddin müəllim. Qaldan yayınırsın. Yox, yayınmıram deyəcəyəm. Yəni, bax, mənə uğur gətirən mahnılarım olub. Məsələn, təxminən bir 20 il bundan əvvəl Yusuf Mustafayevin Yavaş Yeri oxuduğum mahnı. Biri Yusuf Mustafayev. Yəni, mənim doğrudan çox uğur gətirdi. Azərbaycanda elə bir toy şənliyi, elə bir konsert salonu olmurdu ki, o mahnı orada səslənməsin. Biri Yusuf Mustafayev, ikisi... Elşad Qarayev, mənim canım, qardaşım. Birini də satsın da qoy, eləməsən. Yox, eləməsən. Birini də versin satışa. Biri də... Yox, birini də ilkin dedi də. Balaoğlan müəllim. Rəvanə, reallıqla yoxsa xəyalla yaşayırsan? Reallıqla. Reallıqla yaşadığın o xəyalların var ki, hansılar reallaşıb? Bir söz var, deyirlər ki, Allah gerçəkləşməyəcək arzunu insana xəyal elətdirmir. Aha. Xəyallar həqiqətən insanın həyatına yansıyır. Şükür Allaha, yəni nə arzu eləmişəm, müəyyən bir qismində demək olmaz hamısına. Yəni çatdıqlarım da var, hələ o məqsədə gedib çatmadıqlarım da var. Belə, yarı-yarıdır hələ ki. Muğam müsabiqəsində laureat oldun, yoxsa qalib oldun? 2017 Muğam televiziyası. 2017-ci ilin birinci yeri. Heç nə vaxtsa oturub xəyal eləmişdin ki, mən Muğam müsabiqəsinin qalib olaraq? Yoxsa heç... Əslində, yəni bizim ailədə ümumiyyətlə musiqi, Muğam sənətinin çox böyük, nəinki ailəmizdə və
bütün neslimizde çok büyük sevgi var. Uşaqlıqdan yani biz yani necə deyirlər muğamla musiqiyle atam çok belə deyək də musiqini sevir. Yani dinləyə-dinləyə müsabiqələrə baxa-baxa gəlmişəm. Hansı ki sənət musiqiyə başladım. O gündən mənim də arzum idi həm müsabiqəyə qatılmaq, həm Leyli oynamaq, yani hər bir xanım xanəndənin arzusudur. Buradan da Opera Balet Teatrının rəhbərliyini salamlayıram. Öz təşəkkürümü bildirirəm. Yani ilk müəllim də daha yaxşı bilir ki, Opera Balet Teatrının qapıları hər zaman gənclərin üzünə açıqdır. Şükür Allah'ın bu gününə. Yani İnşallah. Var. Karşıda nə arzularım var, hamısına çatasın. Var, çox da arzularım. Allah hər kəs arzularını çatır. Elşad Qarayev, hal-hazırda bizə baxan tamaşaçıların arzusu sizin ifanıza eşitmək. Gəlin. Olar mən də bir sözümü deyim sonra. Onu da sonra, mahandan sonra deyirəm. Elşad Qarayevin ifası daha sonra rubrikalarımıza başlayırıq. Çekmeyen ben cefa, o zalim bir vefa, elen özdeyim. Gele çarşın safa, çekmeyen ben cefa, o zalim bir vefa, elen özdeyim. Gönlüm olsun kararsız, gül açar baharsız. Gönlüm olsun kararsız, gül açar baharsız. Gele çarşın safa, çekmeyen ben cefa. O zalim bir vefa, elə özdeyim. Gələ çarşın safa, çəkməyəm mən cəfa. O zalim bir vefa, elə özdeyim. Qarayev, teşekkürler. Deməli, bu mahnının musiqisi də, sözləri də, sözləri də mənim Şərəfəddin qardaşımındır. Əla, doğrudan da, gözəl də ifa. Gözəl də, sözləri də əladır. Düzdür, mən yaşıma uyğun dür.
Ama yine ben de gözleyebilirim de. Cavan vaxt oxumuşam. Ama Elşad, səmimi etiraf edirəm, milyonlarla xalqın karşısında etiraf edirəm ki, bu mahnının en güzel ifadesi sensin. Ha, güzel. Şərəfəddin müəllim elə o mahnı şəklində eşidirik. Bəlkə bir öz dilinizdən də o şeirlərinizdən eşidək. Baş üstə. Bayaq Elşad müəllimə sual verdin ki, Rəvana axırıncı dəfə nə vaxt pul vermişsən? Mənim hər kəsin övladı var. Yəni övladlarıma həsr etdiyim bir şeir var Elşad müəllim. İstəyirəm. Buyurun, buyurun. İstəyirəm elə onu deyim. Bu gün də çərşənbədir. Qəlbimin oduyla esittim sizi. Hər yerdə başıma tac etdim sizi. Əzab, əziyyətlə böyüttüm sizi. Könlümdə gör neçə ağrım, acım var. Mənim indi sizə ehtiyacım var. Daş, dəmir deyiləm, mən də bir canam. Qoymayın həsrətdən qovrulam, yanam. Oğul deyə-deyə sızlayan anam, qardaş deyə-deyə yanan bacım var. Mənim indi sizə ehtiyacım var. Sizi bu ərsəyə mən gətirmişəm. Arzu istəyimə tən gətirmişəm. Quş tək divdiyimdə dən gətirmişəm. Daha nə tərlanım, nə turacım var. Mənim indi sizə ehtiyacım var. Dodağım gülüşsüz, sinəm dağlıdır. Gözüm kiriyəndə könlüm ağladı. Mənim xoşbəxtliyim sizə bağlıdır. Nə olsun şöhrətdən, başda tacım var. Mənim indi sizə ehtiyacım var. Siz mənə tanrıdan pay balalarım. Veriniz səsimə hay balalarım. Dərdiz mənə gəlsin, ay balalarım. Sizsiz nə dərmanım, nə əlacım var. Mənim indi sizə ehtiyacım var. Mənim indi sizə ehtiyacım var. Sözü üzə deməyi, arxasıza köməyi, halal çörək yeməyi atamdan öyrənmişəm. Ülvi saf məhəbbəti, el obaya hörməti, dostlara sədaqəti atamdan öyrənmişəm. Yaxşılıq aşımağı, təmiz ad daşımağı, kişi tək yaşamağı atamdan öyrənmişəm.
Dağların başı qarsa, ürəyimdə baharsa, ay ki, məndə yaxşı nə varsa, atamdan öyrənmişəm. Deyirəm anasız olmasın uşaq. Deyirəm anasız olmasın uşaq. Başından min boran, qar gəlib keçər, qar gəlib keçər. Silinməz, qurumaz gözünün yaşı, gecəsi gündüzü zar gəlib keçər. Əmin dayı qucağına götürməz, əmin dayı qucağına götürməz. Qohumlar da ona nəzər yetirməz, ata da cibində alıb gətirməz. Nə qədər əlindən var gəlib keçər, var gəlib keçər. Sən məni hamıdan çox istəmirsən, laylamı çalmışsan, əzizləmirsən, getmişəm uzağa qərib ellərə, gecə də, gündüz də yol gözləmirsən. Səni o qədər incitmişəm ki, bəzən yemək üstə, bəzən çay üstə, sənə verdiyini verməmişəm ki, haqqım var, haqqım var, canımı məndən pay istə. Gah eni bucaldım, gah artdım ana, sanma bir dərdliyə çare eylədim. Mən sənin saçını ağartdım ana, dərd verib gününü qara eylədim. Yenə dağlarımın başı dumandır, məni gözü üstə saxlayan olmaz. Ana, məndən əvvəl ölmə, amandır, ölərəm, üstümdə ağlayan olmaz. Mən ölüm, mən ölüm üstümdə sən bayatı de. Səsin qulağıma çatar məzarda, xoşbəxtlik saydığın o həyatı da birisi yazar da, biri pozar da. Sən məni hamıdan çox istəmirsən, laylamı çalmışsan, əzizləmirsən. Getmişəm uzağa, qərib ellərə, gecə də, gündüz də yol gözləmirsən, yol gözləmirsən. Hey, hökmün işləyirsə mərhəmət eylə, qozaltma anamı, qozaltma dünya. Çəkdi zəhmətə borcum çox hələ, qozaltma anamı, qozaltma dünya. Qamətə isə dayarsa da baş, qamətə isə dayarsa da baş, anadır evlada vəfalı sirdaş. Həm kimi ərməsin ay Allah, yavaş yavaş. Şəm kimi yərməsin ay Allah, qoy yavaş yavaş. Qozaltma anamı, qozaltma dünya, zalim dünyaya dünya. Laylası bənzəyir şəkərə bala, ana laylası ilə böyüyər bala. İlahi ömrümü sən onun ömrünə cala, qozaltma anamı. Qozaltma dünya, qozaltma dünya. Ürəkdən getməyən xoş sədası var. Ürəkdən getməyən xoş sədası var. Anası cahanı, nə mənası var, nə mənası var. Səndən bu qəlbimin bir təmənası var. Qozaltma yanamı, qozaltma dünyası.
zalim dünyaya dünya, zalim dünyaya dünya, zalim dünyaya dünya. Teşekkürler her birinize. Teşekkürler. Teşekkürlerim var. Sponsorumuz bizim ev Mebel Şehri. Bakı Sumqayıt şəhərində, Bakı Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşir. Əzizə bizə baxanlar, cehizlərini hələ də almayanlar, toyları gözləyən, inşallah toylar başlasın. Elə indidən gedin cehizlərini bizim evdən alın. Ürəyiniz istədiyi zövqlə, rənglə, nə istəyirsinizsə bütün mebellər orada var. Yataq, qonaq, mətbəx, uşaq otağı mebelləri hər biri bizim evdədir. Riyad Ticaret Mərkəzinə buyurub müraciət edə bilərsiniz. Rəng seçimi də ki, ürəyiniz istədiyi kimi. Dizayn ürəyin istədiyi kimi, böyük
Riyad Ticaret Mərkəzinə girirsiniz, avtomobiliniz varsa, avtomobilinizi saxlayırsınız rahat dayanacaqda. Daha sonra saatlar lazımdır ki, oranı gəzəsiniz. Bəlkə bir gün, günlər yetməz ki, siz oranı gəzib bitirəsiniz. İnşallah ki, gedin, toylar başlayana kimi və yaxud da təzə ev almışsınız evinizin elə bütün mebellərini bizim evə etibar edin. Orada sizin cibinizə uyğun, əgər cibinizdəki pul çatmırsa, kreditlə də gedib əldə edə bilərsiniz. Təşəkkürlər bizim evə, bizim ev rəhbərliyini də biz təbrik edirik bayramlarını, çərşənbələrini. Ulduz 51-15 isə bizim evin əlaqə telefonudur. Bakı Sumqayıt şosesi 7-ci kilometr Riyad Ticaret Mərkəzi. LifeTech, LifeTech su filtrləri nəyə görə sizə lazımdır? Siz hələ də bunu sual altında saxlamışsınızsa özünüzdə, fikirləşin ki, bu sual altında qalacaq cavab sizə siz o LifeTech evinizdə quraşdırırsınız, daha sonra isə təmiz suyunu öz orqanizmanızda istifadə edirsiniz, içirsiniz və yaxud da ki, yuduğunuz qablarda, hansısa meyvə tərəvəzlərdə də elə LifeTech-in sularından, su filtrlərindən sızıb gəlmiş sularından istifadə edin. Çünki sağlamlığınız üçün çox vacibdir. Su da bir lazım olan, vacib, belə deyək, məsləhət olunmuş əməllərdəndir ki, sudan təmiz istifadə edin. LifeTech-dən də ki, mütləq və mütləq. Bəziləri mənə zəng eləyir ki, sponsordan danışırsan, LifeTech-dən təşkilatı dəstəyinə danışırsan, amma bizim gücümüz çatmır. Bəs necə eləyək? Sizin adınızı mı verək, verilişinizin adını verək? Elə bizim adımızı da verin, verilişimizin adını da verin. Amma pulunuz çatmırsa, bir kartla da gedin, 6-9-12 ay müddətinə də kreditlə əldə edə bilərsiniz. LifeTech-ə dərin təşəkkürlər. LifeTech rəhbərliyini də orada çalışan hər birinin çərşənbəsini təbrik edirik. Keçid alırıq reklamlara. Aşraf geldi, hoş geldi, hoş geldi. Biz seçtik, beğendik. Siz de seçin, memnun kalacaksınız. Aşraf idüyüsü, süfrelerin şerefi. Qafqazın ən böyük mebel şəhərciyi olan Bizim Ev Mebel Şəhəri sizin xidmətinizdədir. 70-dən çox dünya brendlərini bir arada Bizim Ev Mebel-də tapa bilərsiniz. Mətbəx, qonaq, yataq otağı, uşaq otağı, bir sözlə, evinizin bütün mebellərini bir məkandan Bizim Ev Mebel-dən əldə edin. Yerində kredit, şəhərlə müqayisədə ucuz, rahat avtodayanacaq, dünya mebelləri bir ünvanda. Bir məkanda, Xırdalanda, Riyadda. Telefon Ulduz 51-15. Davam edirik reklamlardan sonra. İlkin Əhmədov, düzünü de rubrikası var, düzünü sən deyəcəksən bizim üçün. Qara qutunu hara gedirsən aparırsan da, burada gəlir çatmışsın. Mənimlə bərabərdir. Bugün düzünü de rubrikası səninlə, qara qutu rubrikası Elşad müəllimlə və yuxu yozma rubrikası Rəvanə xanım. Mütəxəssisdir, yuxu yozma. Yuxu yazma. Yuxu yazma. Bravo, mütəxəssis. Qara niyə elə problemə görə seçmişsən? Elə uyğun gəlir. İlkin gəl bura zəhmət olmasa. Hazır olaq musiqiçilərdə. O zərfin içində həmişə pul görmüşük, püsürgənmişik. O nədir? Düzünü deyəcəksən. Suallar verəcəm. Gəl bura. O suallara düzgün cavab verəcəksən. İlkin Əhmədov. Bunlardan kim yaxşı rəqqasədir? Rəqqasə Fatimə yoxsa rəqqasə Röya? Rəqqasə Fatimə və rəqqasə Röya. Bəli. İkisi də yaxşıdır. Axı mən nətərim, hansını deyim? Birini seçməlisən. Yox, Röya xanım da rəqslərinə təbii ki, önəm verirəm, amma mən yəni uzun illərdir ki Fatimə xanımı tanıyıram, professional səhnədə görmüşəm və Fatimə xanımın belə deyək də o rəqsləri ki var, bir çoxuna örnəkdir.
Rəqsləsən Fatma. Əlbəttə, bəli. Bunlardan kim yaxşı kosa ola bilər? Rüfət Axundov yoxsa Yaşar Yusub? Kosa? Bəli. Deyiləsin seçəydin ki, bu saqqalı da kosa yoxşu. Boyuna görə də, boy hündür olur. Boyuna görə. Səncə hansı, səncə? Səncə hansı? Mən Rüfət Axundov deyərdim. Rüfət, maşallahlar olsun, Rüfət özü də elə komikdir. Yəni, qardaşımızdır, inciməz. Yəni, burada aktyordur, yeri gəlsə. Bəli. Qoy olsun kim? Rüfət yaxşı. Rüfət Axundov. Bunlardan kim yaxşı nərdə oynayır? Niyamətdin Musayev, Elşad Qarayev. Elşad Qarayev. Yo, yo. Axıra kimi qulaşmazdı da, Elşad Qarayev oynaya bilmir. Oynaya bilmir. Niyamətdin Musayev peşəkardır. Bəli, əlbəttə. Mikrofona. Aha. Biz televizyonda göstərirlər də, hə? Ümumiyyətlə, mən Respublikada elə bir adam tanımıram ki, Niyamətdin müəllimdən nərdə oynasın, onu uçsun. Aha, onu düzdürsün. Doğrudan. Bunlardan kim tez küsüb inciyəndir? Eldəniz Məmmədov yoxsa Elnur Zeynalov? Hansı tez? Oo, Eldəniz, Eldəniz, Eldəniz. Tez küsüb inciyən. Eldəniz Məmmədov. Onların kəndi ki var, onların kəndində... Kəndin ayağında bir yaxşı bulaq varmış. Aha. Mən o kəndə getdim, bax, bu torpaqlarımız azad olundan sonra. Hə. Sərdərli, Qoç Əhmədli kəndinə mən getdim. Kəndin ayağında bir bulaq varmış. Və o bulağa bir dəfə gedirmişlər, su olurmuş. Aha. Bir dəfə də gedəndə olmurmuş. Təzədən bulaqdan küsürlər ki, yox, da sən... su vermişsən. Gəh gəlirsən, gəh gəlmirsən. Bulağa getmirlər, küsürlər bulaq. Küsürüb səndən heç Eldəniz? Yox, yox, mənim axı Eldəniz o qədər mənim üçün dəyərli əzizdir ki, mənim dəyərli qardaşımdır ki, mən onu küsürərəm heç. Özü də böyük qardaşımdır mənim əzizim. Bunlardan kim yaxşı gitar ifasıdır? Rəhman Məmmədli yoxsa Elman Namazoğlu? Yox, mən ötər indi, mən bunu... Ayrı seçkili, hərəsinin özünə... Yox, burada mən, yəni, nəyisə deyə bilmərəm, qətiyyən. Onda heç biri denən ki, yox, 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 seçimdən... İmtina eləyir. İmtina eləyir. Çünki birisi hərəsinin özünə məxsus şirin barmaqları var. Onda imtina eləyirsən. Biri Rəhman müəllim əlbəttə ki, illərin sənətçisidir. Elman Namazoğlu virtüöz ifaçıdır. Mən bunu nətər deyim ki, bu yox. Ola bilməz. İmtina. Bunlardan kim yaxşı ovçudur? Pünhan İsmaili yoxsa Babək Niftəliyev? Pünhan da geri qalmır, abi, biləsən. Pünhan, yəqin, biraz... Babək, hə, maşallah, Babək da indi profesionaldır, amma Pünhan da çoxdanın ovçusudur. Necə? Mikrofona deyil. Baba o gözəl ovçudur ki, o qədər. Göydə məsələn ördə vırır, yerə qaz düşür. Bunlardan kim unudulub? Şamo İsayev yoxsa Təhmiraz Şirinov? Şamo İsayev mən deyərdim... Kim unudulub? Mən deyərdim unudulmuyor. Yəni unudulan sənətçi deyil Şamo İsayevin. Mən şəxsən yəni unutmamışam. Tez desə. Amma Təhmiraz Şirinovu bilmirəm nəyə görəsə az-az görürük. Təmbəlliydi, yox, yəqin indi nə təri olursa. Amma yox, Şamo İsayev sənətkardır, sənətçidir və tez-tezdir. Təhmiraz Şirinov deyirsiniz. Bunlardan hansı yaxşı duetdir? Əli və Samirə, yoxsa Cabbar Musayev, Könül Kərimova? Hər ikisi yox, hər ikisi. Hər ikisi gözəl duetdir. Mən seçə bilmərəm. Yox, yox, hər ikisi, hər ikisi. İmtina edirsiniz. İmtina edirəm, hər ikisini deyərdim. Bəs hansı bir-birinə yaraşır duet olaraq? Hər ikisi də bir-birinə yaraşır. Maşallah, Cabbar müəllimin saçı daşı vəbşə... Cabbar gələ əliyə gələşir. Kimlə? Yaxşı. Özünə məxsus vidi də var, quruşu da var, yəni hərəsinin yaraşıqları da var, yaraşırlar da. Ya bundan imtina edirəm. İmtina edirsən. Növbəti sualımız, bunlardan kim yaxşı şiir yazır? Cığatel xanım yoxsa Elza Seyidcahan? Cığatel xanım əsr şairədir, çox dəyərli şairədir. Hı-hı. Bir dostum şeiri var, mən onun üstündə inşallah işləyəcəm, ona bir mahnı da bəstələnəcək. Aha. Ey dost mahnı sözləri, yəni tam əzbərimdə deyil, ey dost belə. Aha. Çox gözəl bir şeir. Cığatel xanıma aiddir və Cığatel xanımın şeirləri... Yox, hansını seçirsən, şeiri tərifləmə. Yəni, hansı yaxşıdır onu deyirsiniz? Hansı yaxşı şeir yazır? Hə. Şeir yazır yox, əsər yazır deyərdim, yəni şeirə istinadən Cığatel xanım əlbəttə. Amma mən Elza xanımı seçərdim şəxsən. Niyə? Şeirlərinə görə. Şeirlərinə. Yox, müəyyəndir, müəyyən bir o, belə deyək də o kütlə var ki. Elza xanım, üzr istəyirəm ilkin. Aha. Sən mənim qardaşımsan da bilirsən, balaca qardaşımsan. Bəli, bəli. Elza xanım o qədər dərin mənada yazır ki, çox dərin. Onu başa düşmək üçün gərək
20 il bundan sonra oturasan. Hansı şehrin əzbər bilirsiniz, Rəşad müəllim? İndi o özü gözəl deyir. O mən deyən, nə desəm alınmaz. O şehri biz sən nəsə çoraya bilərəm. O qədər dərin, məntiqli, dərin, ora düşən çıxa bilmir. Bəlkə də 20 il bundan sonra başa düşəcəklər onun şehrin. İnşallah. Bunlardan kim əli açıqdır? Təyyar Bayramov yoxsa Mirələm Mirələmov? Əli açıq. Hər ikisinin verən əli var. Amma yəni Mirələmlə o qədər yoldaşlığım olmuyor. Təyyar Bayramov isə mənim evimin içidir. Mən Təyyar Bayramova yəni tam əminliklə deyirəm ki, əli də açıqdır, ürəyi də açıqdır, qəlbi də böyükdür. Çünki yenə deyirəm, illərin dostudur və mənim ailəmin içidir. Təyyarla biz yaxınıq ki, əlbəttə ki mən Təyyarı çox görmüşəm əli açıqlığında, amma Mirələmi hələ görməmişəm qardaş. Mirələm, gərək bu əli açıqlığı mənə də göstərəsən bax. Seçim qarşısında qaldım. Sənətkar qardaşımızdır. Mirələmi salamlayırıq. Bunlardan kim yaxşı saz ifasçısıdır? Akşin Taryoloğlu yoxsa Fəzail Miskinli? Görsən deyir. Yox, niyə Akşin də geri qalmıraq ki, qardaş? Akşinin də özünə məxsus yolu var da. Niyə belə eləyirsiniz, qardaş? Yəni, bunları nətər edir? Yol məsələsinə qalanda, qardaş. Yox, yox. Seçə bilmərəm mən. Yəni, Fəzail də... Fəzail qardaş, elə yerdə qardaş, onun yolu asfalt dövrəcək. Yox, Akşinin də yəni, özünə məxsus. Kimi seçirsiniz? Fəzail Miskinli müəllimdir də. O konservatoriyada saz müəllimidir. Yaxşı. Gözəl bir ifa. Canlı olaraq İlkin Əhmədovdan eşidək. Daha sonra qutu rubrikamız və Rəvanə xanımla yuxu yozma rubrikamız olacaq. Daha sonda isə sizin suallar. İlkin Əhmədov, buyur. Günəşdə üstünə kölgə salan yox. Tənhasan, yalqızsan ya da salan yox. Ötürü o isti ocaq Onda biləcəksən mənim sevgimi Biləcəksən o da çox gec olacaq Çox gec olacaq Öyrəşdim ətrinə, qoxuna sənin Sinəmi tuş etdim oxuna sənin Dedin gələcəyəm yuxuna sənin Bu gecə yuxuma niyə gəlmədin? Ömrümü səninlə bölə bilərəm Dünyanı eşqinə kölə bilərəm Bilmirsən qüssədən ölə bilərəm Bu gecə yuxuma niyə gəlmədin? Bəxtim hicramı tapındı gecə Qırdı ürəyimin safını gecə Açıq saxlamışdım qafını gecə Bu gecə yuxuma niyə gəlmədin? Bu gecə yuxuma niyə gəlmədin? Daha senin elinden yaman ayrılık
vurubdu qəlbimə yara ayrılıq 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 ama səndən mənə bir ömürlük Teşekkürler güzel bir ifa için. Eyvallah. Reşat Bey, sizle bizim akşam verilişimizde Qara Qutu'da iştirak eləmişik yoksa yok? Eləmişik deyorsun bir defa. Elədik. Burada yok, orada. Opsi televiziyada. Orada, o musiqini verək və Elşad Qarayev'le Qara Qutu rubrikasına keçirdə alacaq. Qara Qutu samolyotda olur, təyyarədə olur. Daha sonra nə olur? Qara Qutunu tapandan sonra nə olur? Qara Qutunu axtarırlar, o zaman iki dənə olur orada. Təyyarə nəyə görə qəzaya uğrayıb? Niyə görə qəzaya uğrayıb? Aha. Ya texniki səbəbdəndir, yoxsa pilotların səhvi səbəbindəndir, yoxsa havadandır, havadan olur. Turbulentus deyirlər də, o fırlanma nəticəsi. Səs verin. Səs ver, qorxulub mahnı gəlsin. Həh, mən gəlim ora Qara Qutunun yanına, yoxsa? Gəlim ora. Hissiyatınız yüzlüdür yoksa yok. Altıncı his deyilən var sizde o? Öyle var ki. Bak, burada çıkacak şekillere bugün ben zabıtek deyiləm. Hamis zabıtek. Olsun. Heç birine haberim yok. Problem yoktu. Biraz sesini alalım musiqini. İfaları barədə deyəcəksiniz. Ümumiyyətlə ifaları necədir, bəyənirsiniz, yoxsa yox. Şəxsiyyətləri barədə deməyə ehtiyac yoxdur, çünki hər birini tanıyırıq. İlk olaraq Elza Seyidcahan haqqında. Elza xanım yaxşı yol yoldaşlığı var. Elza xanımla biz neçə qastrol səfərlərində olmuşuq, verilişlərdə olmuşuq, çəkilişlərdə olmuşuq, Cənub bölgəsində çox olmuşuq. Elza xanımın çox gözəl yol yoldaşlığı var. Gözəl xanımdır, gözəl xasiyyəti var, gözəl müğənnidir, özünə aid bəstələri çox gözəl ifa eləyir, bu qədər. Şeirlərindən bilmədiniz, bəs mahnılarından hər hansısa birini? Yox, sən mən şeir demək qabiliyyətim var. Yox, ümumiyyətlə, Elza xanımın mahnılarından hansısa birini bilirsiniz? Bu gəlinim gözəl bir mahnısı var, gəlinim belə bir mahnısı var, çox xoşuma gəlir. Növbəti rəsmimiz. Nura Suri. Necə ifaçıdır Nura xanım? Nura xanım yaxşıdır. Qulaq asmışam, amma mahnıların deyənmərəm və sual verməyin dedən deyirəm. Yox, demirəm. Belə gözə səsi var. Səsi gözəldir. Gözə ailə başçısıdır, onu bilirəm ki. Evlatların çox istəyəndir. Özəmə, evlatları çoxdur bir. Bəli. Dörddür, yoxsa bir beşdir belə evlatı var. Bəyənirsiniz yəni? Bəyənirəm, bəli. Kimdir? Vasi. Vasi Məhrəmli.
Bura değil canay balam dərəsidir. Ne zaman karıştırdı? Basıb gözəl kardeşdir, gözəl dostu, gözəl müğənnidir. Gözəldir ki Resul Xan əməkdar artistdir. Bəyənirsiniz. Kimdir? Roza xanım, mənim dostum, kardeşim. Roza Zərgərli. Bəli, Roza Zərgərli. Gözəl müğənnidir, gözəl aparıcıdır. Bir verilişi də var onun bu, Bakı. Başı vaxtı ilə. Bakı vaxtı ilə. Verişində də bir neçə dəfə olmuşam. Gözəl dostu, gözəl müğənnidir. Çox istəyirəm Elza xanımı. Elza xanım yox, Roza xanım. Elə ikisini də çox istəyirəm, Roza xanımı. Niyə görür? Bir də elə bir vasif kişi çıxdı orada. Etakdı. Kimdir? Bu tanıya bilmədim. Baxın görün, tanıyırsınız. Vallahi tanıya bilmədim. Doğrudan. Niyə mən dəyişib Rəqsanə xanım? Rəqsanə xanım. Rəqsanə xanım, hə, Rəqsanə xanımla o qədər toylarda olmuşum biz rayonlarda. Gözəl xanımdır. Sözünü deyən xanımdır. Sözünün arxasında dayanan xanımdır. Mahnılarda gözəldir, özü də gözəldir. Çox istəyirəm. Təşəkkürlər. Və oradan bir dənə kişi elə basıb. Kişilər basma hərəmli. Məsələn oradan çıxa bilərdi. Kim? Əli Mirəliyev. Aha, onu təhifləyərdim mən. Nə deyərsiz Əli müəllim haqqında? Əli, mən öz sözümü demişəm ona. Dayı, burada deyən sözüm yoxdur. Ümumiyyətlə bayramdır. Əli öpürəm burdan. Əli mənim qardaşım. Eşət müəllim, həqiqətən düzgündür ki, gənc ifaçıları siz tanımırsınız. Bu estrada ifaçılar var ki, gənc ifaçılar siz tanımırsınız və bildirmişsiniz ki, gedin soruşun görün, hələ onlar məni tanıyır yoxsa? Yox, həqiqi mənada o günlər bir veriliş vardı televiziyada. Tanımadım. Mən onu tanımıramsa onları, demək onlar da məni tanımır. Bəli. Heç olub ki, üzləşmişsiniz, eyni səhnəyə çıxmışsınız, amma bilməmişsiniz kimdə oxuyan? Yox, elə olmayıb. Çünki mən elə verilişlərə gedirəm ki, hamısını tanıyıram. Bəs Kürdəmirdən başqa... Leylimiz, səhnəmizin leylisi gözəl. Kürdəmirdə Rəvan Qarayev, Elşad Qarayev, başqa ifasılardan hansının ifasını bəyənirsiniz? Yaxşı yadıma saldım. Mənim orada iki dənə məktəb yoldaşlarım var. Lətfov, Azadxan və bir yerdə oxumuşuq düz 10 il. İsmailov Şirvan, doktordur. Biri iqtisadçıdır, hesablama işinə baxır. İkisini də buradan salamlayıram. Lətfov, Azadxan. O, buradakı İsmailov Şirvan. Doktor. İfaçılardan kim? İfaçılardan orada gözəl ifaçılar. Yox, indi səhnədə olan, tanınmış, tanımayanlar deyilmiş. Səhnədə olan, orada kim olan, orada bir dənə mənəm. Bəs Nicar Şabanova? Nicar Şabanova Kürdəmirə deyil bəyəm. Deyil mən Dağıstan bizə. O Kürdəmir kəndindəndir. Elşad Qarayevin gözəl bir ifasını eşidək, daha sonra davam edirik. Ben az nigar istemir məni Bilmem ne yetmişem Yine yar istemir məni Uyumuş rəqibən az nigar istemir məni Öz yarım istəsin Təkibi yanaq sevməsin Gül istəsin Cəhənnəmə xar istemir məni Öz yarım istəsin Təkibi yanaq sevməsin Gül istəsin Cəhənnəmə xar istemir məni Bilmem ne sirdir o qara gözlü dilbərim Hərdən olanda məsli xumar istəmir məni Bilmem ne sirdir, bilmem ne sirdir o qara gözlü dilbərim Hərdən olanda məsli xumar istəmir məni Hərdən olanda məsli xumar istəmir məni Yüzlərinə qəfa etsə unutmaz onu qəlbi Bir söylə
yaşa köylündə nə var istəmir məni Yüzlərinə cəfa etsə unutmaz onu qəlbi Bir söyləsə köylündə nə var istəmir məni Öz yarım istəsin, təkibi canə sevməsin Gül istəsin, cəhənnəmə xar istəmir məni Öz yarım istəsin, təkibi canə sevməsin Gül istəsin, cəhənnəmə xar istəmir məni Bilmem ne sirdir o kara gözlü dilberim Herden olan da mesti kumar istemir beni Bilmem ne sirdir, bilmem ne sirdir o kara gözlü dilberim Herden olan da mesti kumar istemir beni Herden olan da mesti kumar istemir beni Təşəkkürlər gözəl bir ifa üçün və birazdan reklamlara ayrılacaq. Reklamlardan sonra yuxu yozma rubrikası Rəvanə xanımdan keçiriləcək. Eşətən söz. Hə, buyurun, buyurun. Mikrofonu söndürmüsünüz? Oxuyanda söndürmüsünüz də. Hə, buyurun. Musiqisi bizim gözəl sənətkarımız, dahi sənətkarımız. Məmməd Bağır, Bağırzadəndir, Respublikanın xalq artisti. Gözəl. Sözləri də Ləğəb Aydın. İbrahim, üzr istəyirəm. Buyurun, buyurun. Bizi bu dəqiqə Cənubi Azərbaycandan izləyirlər. O çox dəyərli dostlarımız var, elə Elşad Məmməd. Bəli, bəli, yazılır. Müştərək dostlarımız var orada. Zəncan şəhərindən Mənsuma xanım izləyir bizi. Salamlayırıq. O saytdakı Astaradan Nasir qardaşımız izləyir. Sonra Təbrizdən Rəsul Hüseynpur. Ramin qardaşımız izləyir, bizi hamısını salamlayıram. Hər birini salamlayırıq, bizə baxan bütün tamaşaçılar, hər birini salamlayırıq. Sonra Moskvadan Rəvan baxır bizə. Rəvan Qarayev, həəə, Moskvadan al-hazırda. Tez gəlsin, hə, darıxmışsınız. Hə, reklamlardan sonra biz Rəvanə xanımdan yuxu yozma rubrikasını elan elədim, onu keçirəcəyik. Daha sonra tamaşaçılardan gələn suallar artıq hazırdır, onu verəcəm, hər birinizdən cavab istəyəcəm. İndi isə sponsorumuz haqqında danışmaq vaxtıdır. Bizim evə dərin təşəkkürlər. Əziz bizə baxanlar, mebellərinizi almamışsa, təzə evlərinizə və yaxud da toylarınızı gözləyirsiniz, toylar başlasın, cehizlər gedəsiz alasız övladlarınıza. Odur ki, Riyad Ticarət Mərkəzi bizim evə müraciət edə bilərsiniz. Ürəyinizə, zövqünüzə oxşayacaq bütün mebellər Riyad Ticarət Mərkəzi bizim evdədir. Buyurub müraciət edə bilərsiniz. Bizim ev sizin yolunuzu gözləyir. Cibinizə uyğun, əgər cibinizdəki pul çatmırsa, gedib kredit yolu ilə də əldə edə bilərsiniz. Ulduz 51-15 bizim evin əlaqə nömrəsidir. LifeTech-ə dərin təşəkkürlər. Əziz bizə baxanlar, burada olan qonaqlarımız, hər biriniz də evinizdə su təmizləyici yoxdursa, LifeTech-i mütləq və mütləq alın. LifeTech su filtrləri sizin də evinizdə olsun. Suyunuz tərtəmiz gəlsin. İstifadə edəcəyiniz meyvə tərəvəzlərinin yuyulmasında, əl üzünü yuyulmasında, hamamda belə istifadə edə bilərsiniz və içdiyiniz su LifeTech-in su filtrlərindən gələn təmiz su olsun. Bir kart vasitəsilə də əgər nağd şəkildə ala bilmirsinizsə, bir kart vasitəsilə 6-9-12 ay müddətini ala bilərsiniz. Çatdırma və quraşdırma pulsuzdur. LifeTech-ə təşəkkürlər. Keçid alaq reklamlara. Qafqazın ən böyük mebel şəhərciyi olan Bizim Ev Mebel Şəhəri sizin xidmətinizdədir. 70-dən çox dünya brendlərini bir arada Bizim Ev Mebel-də tapa bilərsiniz. Mətbəx, qonaq, yataq otağı, uşaq otağı, bir sözlə, evinizin bütün mebellərini bir məkandan Bizim Ev Mebel-dən əldə edin. Yerində kredit, şəhərlə müqayisədə ucuz, rahat avtodayanacaq, dünya mebelləri bir ünvanda. Bir məkanda, Xırdalanda, Riyadda. Telefon Ulduz 51-15.
Çiçeklerden sen könlüm, diler keçer derdin ağlım. Çiçeklerden sen könlüm, diler keçer derdin ağlım. Hayalim tez tez yanından geler keçer derdin ağlım. Hayalim tez tez yanından geler keçer derdin ağlım. Aslanlı, teşekkürler. Güzel bir ifa ve yuxu yozma rubrikasıdır. Demeli nedir? Yuxu görürsünüz de. Yəqin ki, yanınızda kalan da olur, kalmayan da olur, təbiidir. Bugün siz gözlerinizi yumacaqsınız bir 15 saniye. Elə bir ki, yuxudasınız. Gözünüzü açdığınız zaman hansı müğənninin şəklini gördünüz? Demek ki, həmin dəqiqə sizin yuxunuzu o girib.
və bildirin, o adam sizin yuxunuza girsə, həmin gün nə baş verər? Musiqini verək. Gözlərini yum. Buyurun. Məşqdə yatan bırak, gözlü yum. Gecə yuxuna sənin aç gözlərini. Kim girdi? Telli borçalı girdi. Həmin gün nə baş verər? Telli borçalı sizin yox. Yox, yəni gərək mən onları yuxuda görəm, ondan sonra başıma gələm. Elə bir ki görmüsən. Səhər yozursan, gəlmirsən dostlarınla, ailənlə ki, bəs bugün telli mənim yuxuma girmiş. Görəsən nə olacaq? Mikrofona danışın, danışın. Nə olar? Mən deyirdim, səhərizi 100% xəngəl bişirəcəklər. Bəs başqa nə olar? Telli xanım özü də gözəl xəngəl bişirir. Yox, sən yuxuna girsən, nə olar? Yəqin ki, elə o olur. Xəncəl pişirərsən. Yəni, xəncəl pişirmək üçün telli xanımın yuxunuza girməsi mütləq və vacibdir, hə? Yox, siz dediniz axı, görsəniz nə olur? Yəni, ehtimal budur. Xəncəl yiyəsən. Telli bir oturma neçə xəncəl yiyir? Bilirəm, 40 dənə deyəsən. 40 dənə, elə əvvəl başlayır, deyir. 39 dənə, 39. Musiqini verək və gözünüzü yumun. Aşıq Əli sizin yuxunuza girib. Nə olar? Həminki gününüz nə olar? Aşıq Əli yuxunuza girib. Hə? Yozun görək. Bilmirəm. Yəni, fikirləşmirsiniz Aşıq Əli birdən yuxunuza girsə? Yox. Oturun. Yox. Həmin gün nə olar? Hə? Bilmirəm. Mən deyim, mənim yuxuma girsə Əli nə olar? Yozmasın deyim də. Bir də görəcəm ki, bir maşın sement. Bir maşın hədiyyə gəlir. Bir maşın əli tərəfdən. Bir maşın da daş. Qafımda. Və musiqini davam. Mənzura Musayeva yuxunuza girib. Yəqin ki, yaxşı olar. İşlərim avant gedər. Nəyə görə? Mənzura xanım gözəl xanımdır, gözəl ifaçıdır, pozitiv insandır. Həmin günü yaxşı keçər. Yəqin ki. Eşət mənim, sizin yuxunuza girsə Mənzura xanım nə olar? Mikrofonu götür. Var, var. Mən Mənzura xanım çox istəyirəm, mənim dostumdur. Yuxunuza girib heç Mənzura xanım? Yox, mən icazə verməzlər o, yuxuma girsin. Və növbəti şəkilləri rəvanə ilə yox, Elşad mənimdən eləyəcəm. Hə, musiqini verin. Musiqini verin. Gözlüyüm. Baxıram. Yuxudan durdunuz, yuxunuza Oktay Kamil girir. Mənim qardaşım. O dəqiqə, eləm ki, mən şair ola bilərəm də. O dəqiqə, meyxana deyə bilərəm o dəqiqə mən. Hə, biz günün necə keçər? Günümdəki... Heç o günü arzulamazdım özümə. Nə bilimdi, baxır da. Oktay, salamlayıram sən burada. Və davam eləyək. Aslan Hüseynov yuxunuza girdi. Aslan heç şəhid kişisi olmaz. Aslan mənim gözəl dostumdur. Yuxunuza girsə nə olar? Yuxuma girsə... Yox, qoy girsin. Yaxşı qardaşdır. Aslan pul xaçlayan da. Hə, onda yuxunuza girsə... Yuxuya girsin. Demək, Aslan yuxuma giribsə, haradasa qonaqlıq var. Hə. Görək, tamaşaçılar nə deyir sizə? Tamaşaçılar. Tamaşaçıların suallardır. Bu suallara mən cavabda etdiyiləm, indidən deyim. İlk olaraq, Rəvanə xanım. İlk olaraq, burada indi hər birinizə sual var. Gənc muğam ifasısı xanımlardan kimi bəyənirsiniz? Gənc xanım ifasçılarımız çoxdur. Muğam ifasçılar. Bəli, çoxdur. Hər birinin özünə xas gözəlliyi var. Yəni, hər gülün öz ətri olduğu kimi, hər səsində özünə xas gözəlliyi var. Hər birini bəyənirsiniz. Bəli, yəni. Elşad Qarayev, sizə sual var. Elşad müəllim. Bəli. Qaz 21 maşınınızı gəlin gətirdiyə kirayə verərsiniz? Tamaşaçımız soruşur. Sürməyə yoxsa necə? Gəlin gətir deyə deyir. Gəlin gətir deyə görə sürən olsun da. Yəni kimə verim? Sürəcək. Bəyə verim. Özü sürəcək.
Yok, Gaz 21'i her adam sürə bilmir. Yok, onun sürətlər oturtusu var. Özünüz gedə bilərsiniz orada. O yaxın adam olsa, məsələn. Heç istəyən olub gəlin gətirdi. Tamaşaçımız istəyir. Hardan? Yox, o istəyən olub. İstəyən vermisiniz yoxsa yox? Yox. Sən istəyən oldu, və, pandemiya düşdü. Və kirayə neçə verərsiniz yazıb? Bir günün? Hə. Baxır da o. Hara gedəcək? Baxır hara gedəcək. Şəhərdədir yoxsa? Şəhər daxili neçədir? Şəhər daxili bahadır. 500-ə razılaşar. Şəhərdən kənar daha baha olar. Onu soruşmuram. Benzini də özündən al. Çox işlədir benzini. İlkin Əhmədov. Muğam ifaçıları ilə kimlə dəyişməyə qorxursan? Tamaşaçımız soruşur. Dəyişməyə? Yəni kiminlə dəyişməyə qorxursan? Duelə deyirsiniz. Bəli, duel. Heç kimlə. Yəni çəkinməyim, qorxum yoxdur. Hər birinlə, yəni? Bəli, bəli. Biz yəni muğam ifaçıları ümumiyyətlə bir-birimizə çox hörmətlə, yəni sayğı ilə yanaşırıq, söhbət yox. Amma istədiyimiz vaxtda da çıxıb dəyişə bilərsiniz. Dəyişmək deyəndə ki, bilirsiniz necə, duel. Yəni sənət göstərməyə çalışırıq. O da yaxşı sənət göstərməyə çalışır. Mən də burada qazanan ən çox tamaşa sorur, çünki yaxşı zövqlü muğam mahnılar dinləyir. Şərafət müəllim, sizdən soruşurlar. Şeir yazmaq üçün ilham pəriniz nədir? Və yaxud da kimdir? Valla, belə suallar ümumiyyətlə, ilham pərisi bəzən elə, üzr istəyirəm, yolla gedə-gedə gələ bilər, bəzən yatanda gələ bilər, səni oyada bilər ki, üzr istəyirəm, bütün tamaşaçılardan üzr istəyirəm. Şair şeirə gərək hamilə olsun, Mən üzr istəyirəm ifadəm üçün. Bugün mən oturum, zakasla şeir yazım, bu mümkün deyil. Sifarişlə alınmır. Mümkün deyil, o olacaq üzr istəyirəm. Sən ürəkdən deyilən söz olmaz, o gedib ürəyə yapışa bilməz. Gərək şeir ürəkdən gəlsin, o səni neçə günlər narahat eləsin ki, sən onu yazasan ki, tamaşaçıya da, oxucuya da nəsə verə biləsən. 10 dəqiqənin içində şeir yazıla bilər. 10 dəqiqə. Bəzən mənə sual verirlər ki, gündə neçədən şeir yazsın. Elə bil ki, planzad götürmüşəm. Deyirəm, qardaş, il olur, mən bir dənə şeir yazmıram. Ancaq gün olur, 10 dənə şeir yazıram. Bəli, o gərək bəh gəlsin, ilham pərisi gəlsin. Rəvanə xanım, bilirik ki, leylisiz. Ən uğurlu məcnununuz kim olub? Mənim səhnədə iki tərəf müqabilim, bəli, məzunum var. Biri buradadır, Respublikamızın əməkdar artisti İlkin Əhmədov. Biri isə Respublikamızın əməkdar artisti Elnur Zeynalovdur. Efir vasitəsilə də salamlayıram. Hər ikisi. Ən uğurlu, sənə düşərli. Hər ikisi. Hər ikisi. Yox, hər ikisi. Hər ikisi. Gəl, mən deyim da, İbrahim da. Gəl, mən deyim. Çünki bu o qədər təmiz, saf bir insandır, xanımdır ki, Rəvanə. Rəvanənin, belə deyək də, opera səhnəsində dəfələrlə ifaları olub. Özdə bir dənə Leyli yox, səhv eləmirəmsə, digər Əsli Kərəmdə də, Aşıq Qəribdə də əlbəttə ki, baş rolları ifa edib. Ancaq, yəni o şansı da düşüb Elnurun payına ki, o tamaşada özünü daha yaxşı göstərib. Və birbaşa da bizim operamızın rəhbərliyi, Akif Məlim Rəhətinə salamlayırıq. Çox nəcib, dəyərli bir insandır Akif Məlim. Və birbaşa da Rəvanə xanımı opera və balet teatrına salist qəbul elədilər, götürdülər. Sən öz sualına cavab ver. Gənc xanımlardan kim? Yox, elə deyil də, gərək bilirsiniz, o incə xanımdır. Reallığı deyəsiniz. Reallığı, yəni çəkinir, utanır deməyə. Mənə nə olubdur? Hər iki sənətkar, hər ikisi, yəni gözəl sənətkarlardır, yox. Çox istəməyə qalsa, məni çox istəyir. Çünki bilir ki, mən onu həddindən artıq çox istəyirəm. Allah canınızı sağ olsun. Dəyər verirəm sənətinə. Çox istəmir mənə. Gənc xanəndələrdən kiminlə duet oxuyarsan? İlkin Əhmədov. Kiminlə? Gənc xanəndələrdən. Mən bayaq dedim də, dedim ki, kim istəyir? Mən... O duel idi. Fərq yoxdur. Yox, mənim üçün də xanım xanəndələrdən. Necə? Gənc xanım xanəndələrdən. Xanım xanəndələrdən. Kim istəyir, onlar gəlsin, qardaş. Mənim seçimim azaddır. Eşad Qarayev, heç olub ki, səhv toya gedib oxumusunuz? Olub. Nə qədə oxumusunuz o toyda? Yox, mən deməli, burdan bir yaxın şəhərlərim, Bakıya yaxın şəhər var, ora getmişəm. Bilmədən elə bir toya girmişəm ki, görmüşəm Mikail orada toya aparır. Dedim, yəni, bura olar. Aha. Girən kimi də, deməli, musiqiçilər mikrofonu mənə veriblər, başlamışam oxumağa. Amma oxuya-oxuya baxıram, görürəm, bəy məni dəvət eləyib, amma bəy odur. Ay, yenə özümü sındırmadım, dedim ki, oxudum axıra qədər. Elə bəyin sifarişinə cavanlığım oxudum. Mikail müəllim götürdü, sağ olsun elə. Dedi ki, Eşad müəllim, mənim xahişimi yerə salmadı.
Bura geldi. Dedim ki, xahiş eləm, bir 15 dəqiqə bu toyda oxu. Tez oradan qaçdım. Dedim, o toy o, getdim, çatdım ora. Və qısa-qısa cavab verək. Şərafəddin müəllim, kimin şeir deməsini bəyənirsiniz? Allah qəni gəlir, rəhmət eləsin. Mikail müəllim şeir deməyini xoşlayırdım. Sonra Lalazar Mustafayeva. Çox bəyənirəm. Rəvanə xanım, sonuncu sual. Ev işlərini bacarırsınız yoxsa yox? Bəli, bacarırsınız. Hə, bugün Ulduz Ansamlına vaxt qalır yoxsa yox? Sağolaşım daha sonra. Hə, verilişimizin sonuna gəlib çatdıq. Rəvanə xanım, sizə dərin təşəkkürlər. Elşad müəllim, dərin təşəkkürlər. İlkin bəy, sizə dərin təşəkkürlər. Şərəfətin müəllim, sizə dərin təşəkkürlər. Hal-hazırda Ulduz Ansamlımız olacaq. Hərəniz əyləşin. Elşad Qarayev, hansı alətdə əyləşirsiniz? Mən qoşanı elə çalıram. Gedin, buyurun. Şərəfətin müəllim, siz? Valla, nağarada oturaram da, yenə də onu dıngılda da bilərəm. İlkin Əhmədov, siz? Valla, mənim istədiyim alətlərin ikisini də zəbt eləyəm. Hansı alət istəyirdiniz? Mən ya nağarıydı, ya qoşa nağarıydı, bunun ikisini. Gəlin Şərəfəddin mənim yanına. Və Şərəfəddin mənim harada oturacaq. Şərəfəddin mənim bir yer tapacaq. Yaxşı, mən də gedim sindisat orada. Gedin. Rəvanə, sən də gəl tara. Gəl, buyur, gəl. Onda onlar mükayət eləsin səni. Hə, xanıma, bir xanımımız olaraq ona jest edirik. Və əziz bizə baxan tamaşaçılar, bugünlük bizdən bu qədər. Növbəti gündə görüşəcəyik. İnşallah həftənin 4-cü gün sizin qarşınıza gələcək başqa ulduzlarla bərabər. Hal-hazırda isə Ulduz Ansamblında qoşa nağarada Elşad Qarayev. Nağarada Şərəfəddin İlkin və klavişdə İlkin Əhmədov. Buyurun.